sevgilime bu benim vatanımdır, vatanımdır, vatanım. Geniş körpüden herkes geçecektir. Körpü kovuşturandır, birleştirendir, vüsal yaradandır. Ama o körpü ki ondan ham geçecek, o körpü farklı körpüdü. O körpü ayıran körpüdü. O körpü cüda salan körpüdü. Hem de ebedilik ayıran körpüdü. O körpünün adı ölümdür. Ölüm tehlikeli değil. Aslında insan büyük ölçüde ölümden korkmur. Çünkü geç tez ölüm herkes için gelir. Ve ham için olan ortak dertlere insanlar tek onlara yazılmış dertlerden adeten daha rahat dözürler. Ölümün bir büyük hikmeti de onun istisnasızlığıdır. Herkes için mütlak günlerin birinde gelmesidir. Yani ölüm korkulu değil, insan günlerin birinde hükmen torpağa kavuşur. Lakin torpağa kavuşmakla da hele hayat bitmir. Ne kadar ki seni hatırlayanlar var, ne kadar ki mezarın var, ne kadar ki mezarın üstüne gelip gidenlerin arası kesilmir, ne kadar ki sen üreklerde, düşüncelerde, hatirelerde yaşayırsan, demek hele sonacan ölmemsen. Sadece bu ölümün bir merhalesiydi ki sen torpağa gömüldün. Esil ölüm onda gelir ki daha seni hatırlayan ya da salan olmur, mezarın da ölür. O mezarı ziyaret edenler kalmır dünyada. Lakin bunun özü de tehlikeli değil. Çünkü geç tez bu da herkes için gelir. Nevem var, neticem var, kötükçem var, sonra itikçe gelir ve itikçe sözünü de tesadüfen düşünmeyipler. Yani neslinizi vaktin dumanlarında eriyi bitir. Yeni zamanlar, yeni nesiller gelir öz kaygılarıyla, öz hayatlarıyla. Keçmişdə əsrlərin uzaqlarında qalan qohum-əqrəba da hərdən birdən zərurət yarananda şəcərə ağacını qaldırıb baxanda yada düşə bilir. Bu, hər kəsin qismətidir əslində, tək-tək seçilmişlərdən savayı, böyük yaradıcılar, tarixdə iz qoyan insanlar istisnadır. Onlar hər zaman içərisində diridirlər. Yəni ölmək, torpağa gömülmək, üstündən əsrlər keçəndən sonra məzarın da ölməsi, insanın xatirələrdən silinib getməsi də təhlükəli deyil. Bu, əksəriyyətin taleyində olan bir həqiqətdir. Acı həqiqətdir, amma nə eləyəsən, vaxtın öz gedişi var, vaxtın bir gücü də unutturmaq qabiliyyətidir. Lakin dəhşətdə olan diridir ölməkdir. Elə faciələr, elə müsibətlər yaşayırsan ki, nəfəsin gedib gəlsə də artıq ölü kimi olursan. Lakin bundan da dəhşətlisi var. Diri-diri ölürsən və sənin gözünün qabağında səni gələcəkdə yaşada bilən bütün izlər də sənin şahidliyinlə gözünün qarşısında sən baxa-baxa ölüb gedir. Bu faciəni tale heç kimə nəsib etməsin. Amma o böyük şairə, o dərdli insana məhz belə bir qismət urcaq oldu. Tən etmə gözüm, gər sənə qurban ola şakir. Tən etmə gözüm, gər sənə qurban ola şakir. Dərgahına bir bəndəyi fərman ola şakir. Pabusun üçün, pabusun üçün xak ilə yeksal ola şakir. Lütfüyəm görbəyəm razi, ehsan ola şakir. Tuba boyuna sərbi xuraman
demek olmaz. Ay dalı bir dadı. Dilimizde bir deyim var. Sözdü da dedim. Yani sözdü, havadı, uçtu gitti. Öyle bir ehemmiyeti yoktu. Söze böyle sade bakmak olmaz. Her sözün öz çekisi var. Her sözün öz değeri var. Söz var, dağa kaldırar. Söz var, dağdan indirer. Söz var, kalbi kırar. Söz var, insanı ferahlendirer. Söz var, dostu düşman eliyer. Söz var, düşmanı yumuşaldıp dosta çevirer. Ona göre de söze sade bakmak olmaz. Ve o şair ki onun hakkında söz açıran sebebi birce kelime oldu. Birce söz, Şehraşub kelimesi. Günlerin birinde el yazmaları institutunda köhne cünkleri verekleyirdim. Bir şiire rast geldim. Yukarısında yazılmıştı Şehraşub min kelami Şakir Şirvani. Yani Şakir Şirvani'nin Şehraşubu. Neydi bu Şehraşub? Bilmirdim. Düştüm həmin kəlmənin izinə. Başladım Şəhraşubun nə olduğunu aramağa. Şəhraşub sözü iki hissədən ibarətdir. Birinci hissəsi şəhər, şəhər. İkinci hissəsi aşub, yəni şəhərə qarışıqlıq salan. Şeiri oxudum, həmin şeirin içərisində şəhərə qarışıqlıq salacaq bir şey yox idi. Bəs niyə görə bu şeirin sərlövhəsində Şəhraşub kəlməsi işlənmişdi? Həmin bircə Şəhraşub sözü səbəb oldu ki, mən illər sonra axtarışların nəticəsi kimi Məhsəti Gəncəvi haqqında iri bir kitab yazım. Həmin söz Şəhraşub kəlməsi səbəb oldu ki, vaxt ötəndən sonra yenidən qayıdım həmin şeirə. O şeirin müəllifi Şakir Şirvaninin kimliyini aramağa başlayayım. Bəs nəymiş bu Şəhraşub? Şəhraşub 11-ci əsrdən başlayaraq Hind, Urdu, Fars, Ərəb, Türk ədəbiyyatlarında geniş yayılmış bir şeir növüymüş. Gerek insanlarımız onu da bilsin. Çünkü Azerbaycan ədəbiyyatında da sıra sıra Şəhraşublar yaranıb. O ölkələrdəki şəhər həyatı coşqun inkişafını başlayırmış. Ayrı-ayrı şəhərlər digər şəhərlərdən seçilərək daha önə çıxırmış. Və şəhər həyatının içərisində də orta təbəqə, əsnaf, sənətkarlar və peşə sahibləri daha fərqliymişlər. Onlar cəmiyyətin, şəhərin həyatının aparıcı simalarıymışlar. Çünki orta əsrlərdə əsnaf təbəqəsi, yəni sənət və peşə sahibləri şəhər həyatını tənzimləyən, şəhərin həyatında nəbzin aram vurmasını təmin edən başlıca qanatmış. Və bu şiir növü də Şəhraşub da əsnaf təbəqəsi arasında yayılırmış. Onların arasında şairlər də az deyil və hətta şairin özünü də bir peşə sahibi olaraq əsnafa aid edirdilər, yəni orta təbəqənin təmsilçisi. Bu, müəyyən mənada üzdən baxanda folklordur, şəhər ağız ədəbiyyatıdır. Amma ağız ədəbiyyatı folklor da deyil, çünki əsasən bu yazılı ədəbiyyatda görünür. Lakin Şəhraşublar yazılı ədəbiyyata məxsus şeir növü kimi ortaya çıxsalar da yazılış tərzi etibarilə, deyiş tərzi nöqteyi nəzərindən xalq ədəbiyyatına daha yaxın idi. Deyilişin tərzi sadə idi, bir zarafat ruhu, yumor dalğası o şeirlərin hamısından keçirdi. Və həmin şeir silsiləsinin bir özəlliyi də bundan ibarət idi ki, hansı peşə və sənət sahibini öyürdüsə, onun sənətinə, peşəsinə aid ayrı-ayrı ifadələr də bu şeirin içərisində mütləq yer alırdı. Və Şəhraşubun nə olduğunu dərk eləyəndən sonra niyə Məhsətiyə yönəldim və Məhsəti haqqında iri bir kitab ortaya çıxdı. Çünki əsrlərcə Azərbaycan ədəbiyyatında, Azərbaycan ədəbiyyatşünaslığında çoxları üçün müəmmalı olan bir sual vardı. Həm də yalnız Azərbaycan ədəbiyyatında deyil, Azərbaycandan kənarda, Avropada da Məhsətini öyrənənlər bu sual qarşısında matməttəl qalmışdılar. 12-ci yüzyıl Müsəlman Şərqi, gözəl bir qadın Məhsəti Gəncəvi şiirlər yazır. Bir şiir, məhəbbətli şiir, dəmirçi haqqında. Bir başqa şiir, qəssab oğlu haqqında. Bir başqa şiir, dərzi haqqında. Bir başqa şiir, papaqçı haqqında. Belə-belə ayrı-ayrı peşə, sənət sahiblərinə Məhsəti məhəbbət dolu şiirlər həsr eləyir. Onların hər birinə sanki eşqini izhar eləyir.
oxuyurdular və təəccüblənirdilər ki, axı necə ola bilər bir qadın şair orta əsrdə gündə bir oğlana, bir cavana şeir həsr eləyir, həm də sadəcə şeir yox, məhəbbətli şeir. Lakin Şəhrəşivin nə olduğunu biləndən sonra Məhsəti Gəncəvinin də ayrı-ayrı sənət və peşə sahiblərinə həsr etdiyi məhəbbətli rübailərin sirri açıldı. Məsud Səd Səlman silsilə şeirlər yazmışdı. Eynən həmin deyiş tərzi. Ayrı-ayrı sənət peşə sahibləri, eynən rübailər yazıb, hamısı da məhəbbət dolu. Və hər şeirin içərisində də o peşiyə, sənətə aid müəyyən terminləri, ifadələri işlədir. Həmin şey Məhsəti Gəncəvidə. Məhsəti Gəncəvidən sonra türk ədəbiyyatında, urdu ədəbiyyatında, neçə yaxın orta şərq xalqları ədəbiyyatında həmin hadisə seyr edilməkdədir. Harda ki, şəhər həyatı coşkun inkişafa başlayır, haradakı əsnaf təbəqəsi keçir önə, Şəhrəşublar silsiləsi yaranmağa başlayır və Şəhrəşubları da adətən həmin təbəqəyə yaxın olan insanlar, yaxın olan şairlər yaradırlar. Yəni, bu saray şairlərinin, divan ədəbiyyatının üst tutduğu bir istiqamət deyildi. Məhz xalqa yaxın olan, xalqın içindən çıxan şairlərin yaratdığı şeir şəkliymiş. Şəhrəşivin nə olduğunu bilib, o izlə Məhsətiyə doğru gedərək onu geniş araşdırandan, haqqında müfəssəl bir kitab yazandan sonra təzədən qayıtdım minnətdar olduğum Şakir Şirvaniyə. Çünki Şakir Şirvani olmasaydı, onun şeirinin üstündə Şəhrəşiv kəlməsi yazılmasaydı, heç Məhsətiyə də üst tutmayacaqdım, Şəhrəşivin də dərinlərinə enməyəcəkdim. Və Şakir Şirvaninin 18-ci əsrdə yaşamış bir şair olduğunu gördüm. Dərinlərə getdikcə, araşdırdıqca içərimdə bir nigaran hiss yarandı. Şakir Şirvanini ədəbiyyatımız yaxşı tanımırdı. Yaxşı tanımırdı, biraz yumşaq deyilib, əslində heç tanımırdı. Haqqında cüzi bilgilər vardı. Elə o şeir ki, yuxarısında Şəhrəşub yazılmışdı, o da hələ bəlli deyildi, ədəbi dövriyyə daxil olmamışdı. Başladım Şakir Şirvaninin izi ilə getməyə. İzi ilə getdikcə qarşımda ədəbiyyat tariximizin ən maceralı bir taleyinin səhnələri canlandı. Təşrifi gülüstan et Çəmən bülbüllərin sevdayım Çəmən bülbüllərin sevdayı güldən həm peşiman et Sədayı dilkəşinləm Sədayı dilkəşinləm Bülbülü xoşxanı heyran et Şəstə şakirəm Hüsnün zəkatından bir əsar et İbadətlərdən şaha bundan artıraq səvab et İstintakçılar təhqiqat deyir, alimlər tədqiqat. Yalnız sözlər bir-birinə bənzəmir, onların mahiyyəti də oxşardır, yaxındır. Hər ikisində insan taliyi, gərək hər sahədə istintakçı da, alim də. Araşdırdığını sonacan araşdıra, taliyidir. Hər taliyin hər cizgisinin mənası var, əhəmiyyəti var. Ona görə də indi xeyl uzaqlarda qalmış 1980-ci illərin lap əvvəllərində Unudulmuş şairimiz Şakir Şirvaninin tək şeiri ilə rastlaşanda və onun tərcüməyi halı, yaradıcılığı ilə bağlı çoxlu suallarla üz-üzə qalarkən qət elədim ki, axıracan gedim. İmkan nəyə çatırsa o çərçivədə bu şairi bugünə qaytarım. Və başladım köhnə əlyazmaları, təzkirələri Şakir sorağı ilə vərəqlənməyə. Çünki adətən orta çağdan üzü bəri bir ənənə olub. Eyni təxəllüsdə bir neçə şair olub.
ən məşhur nizamimizdir ki, eyni təxəllüslə azı 5-6 şair yazıb yaradıb. Digər ən məşhurumuz Füzulidir və Füzuli özü elə güman edirmiş ki, onun götürdüyü bu təxəllüsü sən deyən cana yatan bir söz olmadığına görə çox adam qəbul eləməz. Amma Füzulinin ardınca neçə-neçə başqa Füzulilər də meydana çıxdı. Şakirlər də az olmayıb. Başladım aramağa, həm də mənə lazım idi ki, çox uzaq zamanda deyil, 17-18-ci əsrlərdə yaşamışlar arasındakı şakirləri arayım. Aradım və 17 şakir çıxdı qarşıma. Həmin 17 şairdən 5-i İranlılar idi, Fars şairləri. Daha 5-i Osmanlı söz ustaları. İranlı şairlərin hamısı farsça yazmışdılar. Şakir Buxarayi, Şakir Disfuli, Şakir Tehrani məndə bir sual doğurmurdu. Lakin daha 2 şakir, baxmayaraq ki, farsça yazmışdılar, onların əsərləri məndə müəyyən suallar doğururdu ki, bizim şakirə də aid olmuş olar. Çünki Şakir Şirvani yalnız ana dilində türkçə yazmayıb, o həm də farsça yazıb, həm də ərəbcə yazıb. Odur ki, kimsə gələcəkdə Şakir Şirvaninin bütün şeirlərini toplamaq həvəsinə düşsə, gərək o farsça olan irsə də biganə qalmasın. Ola bilər ki, bizim Şakirin şeirləri, farsça yazdıqları o Şakirlərin şeirlərinə də qarışmış ola. Osmanlı ədəbiyyatındakı o 5 Şakir də bizim ədəbiyyatla səsləşən xeyli şeirlər yazıblar. Odur ki, bunların hər birinin əslində ayrıca öyrənilişə ehtiyacı var. Bu, böyük ədəbiyyatımızın tərcümək halıdır və həmin böyük ədəbiyyatın böyük tərcümək halının içərisində heç nə ikinci dərəcəli deyil. Hər xəttin, hər adın ayrıca bir mənası var. Amma gələk özümüzün şakirlərimizin üstünə. Azərbaycanın 17, 18, 19-cu əsrlərin çərçivəsində yaşayıb yaratmış, şakir təxəllüsü ilə yazmış şairlərinin üzərinə. Əslində, sözüm Şakir Şirvani haqqında olduğundan gərək elə yapışam Şakir Şirvani xəttini gedəm. Lakin digər şakirlərimiz də unudulublar axı. Mən araşdıranda onların da tamam bilinməyən neçə şeirini tapdım. İstəyirəm ki, bu axşam onlardan da danışam, qoy onların da ruhu şad olsun. Bəlkə onların haqqında söylədiklərim kiminsə içində bir işi oyadacaq ki, onları da üst tutsun, onları da təzədən həyata qaytarmaq yolunda çalışsın. Öz şakirlərimizdən biri Şakir Təbrizidir ki, ana dilində yazıb yaradıb. Dehxoda məşhur lüğətnaməsində Şakir Təbrizinin adını Şakir İsfahani kimi verir. Bu da səbəbsiz deyil, çünki Şah Abbas zamanında Təbrizdən bir böyük dəstə insan köçürülmüşdü İsfahana. İsfahanın ətəklərində bir Abbasabad yaradılmışdı və orada Abbasabadda, yəni İsfahanda yaşayanların əksəri elə əslən Təbrizli idi. Şakir Təbrizinin də gözəl mənzumələri var, gərək diqqətdən kənarda qalmasın. Şairlərimiz boldu deyə, çoxdu deyə kimlərəsə biganə qalmaq yaramaz. Məhəmməd Ağa Müştəhidzadənin Qarabağ şairlərini əhatə edən qiymətli bir təzkirəsi var, Riyazül Aşiqin. Riyazül Aşiqində adları keçən, əsərləri yer alan bir çox şairlər var ki, bugün Azərbaycan insanı onların çoxunu tanımır. Bizə irs yadigər qoyub gedənlərin gərək heç birinə soyuq baxmayaq. Şakirlərimizdən biri elə Riyazül Aşiqindədir. Məşədə Əli Əkbər Qarabağı. Məhəmməd Ağa Müştəhidzadə təzkirəsində Məşəd Ələkbər Şakir Qarabağinin bir qəzəlinin 5 beytini verir. Amma axtardım müxtəlif cüngləri, bəyazları, əl yazmaları, həmin qəzəlin 9 beytlik bütövünü tapdım. Tapmışamsa gərək tək mənə bəlli olaraq qalmasın, hansısa kitabımın içərisində uyumasın, oxunsun, insanlara da çatsın. Çünki şairin də ruhu o zaman şad olacaq ki, yazdığı təzədən həyata qayıtdı, insanlara çatdı. Çünki yazanda özü üçün yazmamışdı ki təkcə, yazanda elə sabah üçün yazırdı, insanlar üçün yazırdı, oxunmaq üçün, dinlənilmək üçün yazırdı. Eşkin edib məni divanə, ey sənəm, Məcnun kimi salıb biyabanə, ey sənəm. Qəddin kimi çəməndə hanı sərvi dilruba, Tənə edir üzün gül xəndanə, ey sənəm.
Yusuf sənə müqabil olub etsə bəhsi hüsn, sal sən onu o çahi zənəxdana ey sənəm. Vəslin əgər müyəssər ola xəstə canıma, yox ehtiyacı rövzə-i rizvana ey sənəm. Hər kəs baxıb cəmalına təhsin qılmasa, baxmaz məgər rayət-i sübhana ey sənəm. Olsan əgər müsahibi bu qəmli könlümün, meyl etməz nəhuri vüqılmana ey sənəm. Xəlqi tamam valih edir sərvi qamətin, hər dəm edəndə cilvəyi məstanə ey sənəm. Zülfiçrə könlümün quşu aşiyan tutub, mənus olubdu görüncə sübanə ey sənəm. Qoyma yana fəraq oduna yoxdur taqəti, qıl rəhm şakir nalana ey sənəm. Daha iki şakirimiz, biri Mirzə Abbasəli Şakir, digəri Çarıqçı Şakir. Elə bilirsiniz, onları tanıyırıq, vərəqlədim ədəbiyyat tarixlərini, heç yerdə adları keçmir. Olar mı belə? Axı bunlar yaşayıblar, yaradıblar, irs qoyublar, iz qoyublar. Aradım, Çarıqçı Şakirin bir şeirini tapdım. İstəyirəm həmin şeiri də oxuyum ki, Çarıqçı Şakir də ən azı bu misraların səsləndiyi saniyələrdə yenidən biri olsun. Hanı əhdində vəfa, gəlmədin iqrara gecə. Demədin, bircə çatım, dustu vəfadara gecə. Yarı oldu gecəmiz, gözləmədə yollarını. Hicridən etmiş idin, sən məni avara gecə. Çarıqçı Şakirin şeiridir. Amma digər bir şairimizin hər halda 5-6 şeiri əvvəldən bəlli idi. Baba bəy Şakir. Cavanşir elindən çıxmış, Qarabağ xanlığının qurucusu Pənahəli xanın urğundan olan mehribanlı Baba bəy Şakirin 5 iri şeirini hələ 1927-ci ildə Salman Mümtaz Azərbaycan El Ədəbiyyatı sırasından nəşr etdirdiyi kitablardan biri kimi buraxmışdı. Baba bəy Şakir müasirlərindən heç birinə bənzəmir, onun tam özünə məxsus bir üslubu var, incə yumor, satira var misralarının içərisində. O duzlu qələm sahibinin şeirlərinin ardınca düşmək olmazdımı? Salman Mümtazın Baba bəy Şakiri Azərbaycana qaytarmasından ötən bir əsrə yaxın müddət ərzində nəsə etmək olmazdımı? Heç nə edilməyib təəssüf ki. Amma imkan vardı, əlyazmalar öz yerində. Baba bəy Şakir Qarabağ mahalında o qədər məşhurmuş ki, əksər insanların, aqsaqqalların yaddaşında onun ayrı-ayrı qoşquları əzbərdə yaşayırmış. Sübut Həyat qəzetinin 1908-ci ildə çıxmış 173-cü sayındadır. Mustafa bəy Behbudovun yazdığı bir məqalənin içərisində Baba bəy Şakirin də adı keçir. Baba bəy Şakiri Mustafa bəy Behbudov laüvalı və bixof, qorxmaz bir insan, bir şair adlandırır. Deyir ki, onun məcmuəsi hardadır, bəlli deyil, amma xalq arasında aşiq-məşuq hekayətləri mənzumə şəklində dillərdə əzbərdə dolaşmaqdadır. Deyir, hətta mənim yadımda da onun bir gəraylısından bir bənd indiyəcən qalır və həmin bəndi verir. Mən Şakirəm gələ-gələ, saraldım döndüm Xəzələ, axtarıram düşmürələ, səndən ayrı ölüm dilbər. Qarabağlı aqsaqqalların, ağbirçəklərin yaddaşında 20-ci yüzyılın 40-cı, 50-ci, 60-cı illərinə dək Baba bəy Şakirin o məhəbbət mənzumələrindən parçalar əzbərdə yaşayırmış. Onları arayan lazımmış, kağıza köçürən lazımmış, etməyiblər və onların hamısı qaydışsız uçub gedib. Amma Baba bəy Şakirin Salman Mümtazın nəşr etdiyindən kənarlardakı yadigarları elə yaddaşlarda əriyib itib demək də olmaz. Cünkləri vərəqlədim, əlyazmaları qaldırdım və orada Baba bəy Şakirin indiyəcən işıq üzü görməmiş, insanlara çatmamış neçə-neçə şeiri ilə rastlaşdım. Onların hamısını qovuşdurub millətə çatdırmaq lazımdır. Çünki Baba bəy Şakir zamanəsinin elə sıradan olan şairlərindən sayılmaz. O, mərhələ adlandırıla biləcək, şeir dilimizin durulaşmasına müstəsna xidmət göstərmiş şairlərimizdəndir. Və şakirlərimizdən birini də Məhəmməd Əli Tərbiyyət Danişməndan-ı Azərbaycan təzkirəsində bizə təqdim eləyir. Məhəmməd Qulu Şakir. Ancaq Azərbaycanın bu 6 şakirinin yanında 7-ci şakir, Şakir Şirvani onların hamısından bir boy ucada dayanmaqdadır.
arıyı axtarıb bir yerə cəmlədiyimiz irsinin həcminə görə, amma daha vacibi, o irsin xüsusi çəkisinə görə daşıdığı siqlət baxımından. Zülfün gör ben, zülfün gör ben, müşkilə sümbül xəzin oldu. Gülzarinə şük eyləməsin, gül xəzin oldu. Şək etmədi gül, şək etmədi gül, gülşəni bülbül xəzin oldu. Mədhini tamam eyləmədi, dil xəzin oldu. Əfsafi rüxün kirşəyi xuban demək olmaz, ay dadımı. Şakir Şirvani 1686-cı ildə dünyaya gəlib, 1746-cı ildə həyatı bitib. Şəkli, surəti, təsviri bizə gəlib çatmayıb. Zavallının heç əsərləri gəlib çatıb ki, təsviri də gəlib çata. Bu şəkil Şamaxının şəklidir. Bu, Tahir Salahovun gördüyü Şamaxıdır. Köhnə qaynaqları araşdırmışdı, mənbələrə enmişdi və əski əyyamların Şamaxısını qaynaqların sorağı ilə bu cür görmüş, bu cür göstərmişdi. Bu Şamaxının içərisində Şakir Şirvani dolub və bu Şamaxının içərisində özü həyatdan gedəndən bir xeyli sonra da köhnə Şamaxılıların yaddaşında onunla bağlı rəvayətlər, söyləmələr, şeirlərindən parçalar yaşayıb. 1970-ci illərin sonlarında, 1980-ci illərin əvvəllərində mən Azərbaycan radiosunda səslənən və o zamanlar xalq arasında çox sevilən, elə indi də yaşayan Bulaq verilişinin daimi müəlliflərindən biri idim. Elə bu səbəbdən də tez-tez bölgələrdə olurdum, yaşlı insanlarla görüşürdüm, o sinə dəftərlərin söylədiklərini öz dəftərlərimə köçürürdüm. Həmin o sinə dəftərlərdən, xəzinə adamlardan biri Kürdəmir rayonunda elə bizim qonşumuz idi, Pir Məmməd kişi. Pir Məmməd kişinin yaxşı saz çalmağı da vardı, xoş avazı da. Amma o, daha çox nağılçı aşıq idi. Digər aşıqlardan da fərqi ilə əsas bu idi. O, məclislərdə saz çalıb oxumağa çox meyl eləməzdi. Məclislərdə nağıl danışardı, hekayət danışardı, dastanlar danışardı və saatlarla danışardı. Digər aşıqları, ən məşhurları belə aşıq Pir Məmməd olan yerdə, dastan məqamı çatanda, nağıl məqamı çatanda, hekayət məqamı çatanda meydanı verərdilər aşıq Pir Məmmədə. Çünki o, təbii ki, digərlərindən daha yaxşı söyləyərdi bunları. Həm də sadəcə söyləmirdi. Elə söyləyirdi ki, bütün danışdıqları gözünün önündə canlanırdı. Və 1980-ci illərin başlanğıcındakı növbəti görüşümüzdə bir axşam Aşıq Pir Məmməd mənə unudulmuş bir dastanı söylədi. Mən də hamısını qeydə aldım. Şakir və Kövkəb dastanı. Aşıq Pir Məmməd söylədi ki, Şirvanın yaddan çıxmış, başı bəlalı bir şair olub. Şakir Şirvani. Bu dastanın bir hissəsini o özü yaradıb. Kövkəbə olan məhəbbətindən olan hissəni özü qələm alıb. İçərisində qoşmalar, təcnislər, gəraylılar. Amma dastanın ikinci hissəsi onun vəfatından sonra Şirvanın başqa aşıqları tərəfindən qələmə alınıb, qoşulub. O zamanlar dedi ki, mən artıq Şakir Şirvaninin izinə düşmüşdüm və Aşıq Pir Məmmədin bu dastanı söyləməsi sanki mənim qarşımda gizli bir xəzinəyə qapıları taybatay açdı. Dastanın birinci hissəsi zövq-ü səfa ilə, fərəhlə, sevinclə doluydu. O yerdəki məhəbbət ola başqa necə olmalıdır ki? Amma dastanın ikinci hissəsi başdan başa faciə idi. Sadəcə faciə yox, mənim eşitdiyim, bildiyim faciələrin ən müthişi. Olməyi mən quş ilə cananım almış könlümü. Olməyi mən quş ilə cananım almış könlümü. Qətli tuba gözləri məstanım almış könlümü. Zümrəyi xubanlara sultanım almış könlümü. Nitqi şirin tuti xəndanım almış könlümü. Şəhr içində Yusufim, Kənanım almış könlümü.
Şakira gəlmiş bahar əyyamı güllər açmağa. Şakira gəlmiş bahar əyyamı güllər açmağa. Bülbülü pəjmürdələr şanında dillər açmağa. Türfəcəq olunmuş miyayan ay ilə illər açmağa. Hər şükufə bir nizam olmuş könüllər açmağa. Bu cəhətdən qönçəyim xəndanım almış könlümü yayəm. Yenə oldum sənə mən mayülü həmraz köki. Etmə gəl Tanrı üçün sən mənə çox naz köki. Bu şairlə tanışlığım üstündə Şəhraşub min kəlami Şakir Şirvani yazılmış bu şeirdən başlamışdı. Kökü sözünün mənasını başa düşməmişdim ki, bu ad nə addır? Yəni bilirdim ki, bir insanın adıdır, amma hansı ad ola bilər təsəvvür eləyə bilmirdim. Və o zaman rəhmətlik Məmmədağa Sultanov ki, əl yazmaların bilicisi idi, dedi bu kökü köfkəb sözünün müxəffəfidir, yəni əzizləyərək söylənməsidir. Eynən həmin sözü mənə Aşıq Pir Məmməd də söylədi. Dedi ki, bu şeirin bir parçası həmin o Şakir və Köfkəb dastanının içərisində də var. Etdiyin lütfünü qeyrilərə mane deyiləm. Eyləmə lütfünü bu Şakirə sən az kökü. Həmin şiir bu misralarla bitirdi və həmin Köfkəb kökü bir bəzzaz qızıymış. Köfkəbi ilk dəfə Şakir Tiflisdə, Şeytan Bazarda görmüşdü, bir bəzzazçı dükanında. Bəzzazın qızı Köfkəbə Şakir ilk baxışdanca vurulmuşdu və Tiflisin adı həmin şiirin misralarından keçməkdədir. Qurban olsun sənə Tiflis, dəxi Azərbaycan, həm Xorasana Əraqo, dəxi Şiraz kökü. Ala gözlü, xumar baxış tərlanım, çıx bir seyrə, görüşəlim, sevgilim. Dərdindən itibdir dini imanım, bir rəhm elə, barışalım, sevgilim. Hicrindən olmuşam dəli divana, bu dərdi müşkilim dönməz asana. Nə olur, bir düşəlim xəlvət nihana, bircə müddət qalışalım, sevdiyim. Sevdiyim, seyr elə bağlara, dağa, cahıllığa haçan olar qadağa. Üz-üzə qoyalım, dodaq-dodağa, şirin-şirin öpüşəlim, sevdiyim. Nolah bir otağa gələsən xəlvət, yüz kərə qoyasan boynuma minnət. Şakir deyər, dilbər, bircə mərhəmət, bir-birinə sarışalım, sevdiyim. Bu misraların içərisindən dərd sözü keçməkdədir. Lakin bu dərd o dərddən deyil. Bu dərd xoş bir sevgi əzabının dərdidir. Yəni sözdə dərddir, sevgi qəmindən, sevgi istirabından əslində aşiqlər həmişə daxilən ləzzət alıblar. Şakir Şirvaninin bu sevdalı qoşqusu bir əlyazmanın saralmış vərəqlərinə qısılıb qalır. Ancaq onun özünün gümanı olmayıb ki, hansısa əlyazmada onun hansısa şeiri qalmış ola. Gözünün qabağında bütün şeirləri, bütün əlyazmaları məhv olub gedib. Və gümanı, ümidi belə qalmayıb ki, onun hansısa şeiri, hansısa misrası, hansısa sözü özündən sonra yaşamış olacaq. Hər şey gözünün önündə məhv olub gedib. O məhəbbətli şeiri Şakir Şirvani gənclik çağlarında, ömrün vəxtiyar illərində yaradıb. Amma hardan biləydi ki, onu müthişdən müthiş bir gələcək də gözləyir. Bütün ömrü boyu yazıb yaratmış, yazıb yaratdıqlarının onu gələcəkdə yaşadacağına ümid bəsləyən bir insanın gözü qarşısında, bütün doğurduqlarının bir an içərisində məhv olmasından böyük nə faciə ola bilər? Şakir Şirvaninin başına bu müsibət gəlib. Amma şairin özü ki, ümid bəsləmirdi, onun bircə şeiri belə ondan sonra yaşayacaq, salamat olaraq gələcək zamanlara çatacaq. Bəs biz hardan bilirik onun bu şeirini, bundan sonra dilə gətirəcəyimiz neçə-neçə başqa şeirini? Allah qoruyanda qoruyur. Xatirimdədir, bir qış günü idi. Boz ayın sərt günlərindən biri.
Göyün üzü elə ayın adlandığı kimi bomboz idi. Bir yaslı hava idi. Amma bu təbiətin yas yağan havasından daha matəmli olan Ustad Pirməmmədin söylədiyi qan donduran hekayət idi. Söyləyirdi, lentə alırdım, o danışdıqca həm də dəftərimdə qeydlər aparırdım. Amma hekayət dərinlərə işlədikcə qələmi yerə qoymağa məcbur oldum, yaza bilmirdim artıq. Bunlar Şakir və Kövkəb dastanının tükürpədən səhifələri idi. Xoşbəxt günlərin içərisində yaşayırdılar. Ancaq insan nə bilə ki, çox keçməyəcək, bu əziz günlərin hər biri əl çatmayacaq, xatiriyə çevriləcək. Şakir Şirvani Şamaxının ən tanınmış adamlarından idi. Ona görə də Şamaxıya kənardan gələn söz, sənət adamlarının əksəri yolunu Şakir Şirvaninin evindən də salardı. Zövq əhli toplanardı, məclis qurulardı, şeirlər söylənərdi, musiqilər çalınardı. Və növbəti qonaq gəlmişdi. Xorasandan bir şair gəlibmiş Azərbaycanlı, həm də gözəl xəttat. Onun xəttatlığı tək Xorasanda deyil, bütün ətrafda məşhur idi və onun haqqında Şakir Şirvani də çox eşitmişdi. Və çoxdankı arzusu idi ki, əl yazmalarını toplasın, gözəl bir xəttata verib onları yaxşı ciltlətdirsin, bir neçə nüsxədə hazırlatdırsın. Həmin Xorasanlı məşhur katibin Şirvana gəlməsi Şakir Şirvani üçün lap göydən düşmə olur. Onu evində bir neçə gün qonaqda saxlayır. Yola salanda əl yazmalarını verir, behləşirlər və qərar alır ki, müəyyən müddətdən sonra iş tamam olanda özü getsin və həmin əl yazmaları gətirsin. Çünki Məşhəd ziyarətinə getmək çoxdankı arzusuymuş. Fikirləşir ki, həm ziyarət olar, həm ticarət. Gedib ziyarətimi də tamam eləyərəm, əl yazmalarımın da hazırlarını götürüb qaydaram. Vaxt vədə yetişir və Şakir Şirvani yola düşür Məşhədə. Ziyarətini başa vurandan sonra gəlir həmin Xorasanlı katibin mənzilinə. Açır əl yazmaları heyran olur. Bir-birindən nəfis, bir-birindən gözəl. Xəttin özü gözəl idi, bu ayrıca. Amma səhifələrin qıraqlarına qızıl suyu ilə naxışlar çəkilmişdi. Yaxşı cildə tutulmuşdu əl yazmalar. Ona görə çox sevinir Şakir Şirvani. Şakir Şirvani bu işin qiymətini bilən insanıdır. Çünki onun özünün də əla xətti varmış və əl yazmaların institutunda Azərbaycanda mən ondan yadigar qalmış bir cüngü də tapdım. Müxtəlif şairlərin şeirlərini toplayaraq bir məcmuə düzəldib. Bəzi şeirləri şikəstə ilə yazıb, bəzilərini nəstəliklə, nəstəliqi də gözəldir, şikəstəsi də gözəldir. Yəni, özü də elə mahir bir xəttatmış. Amma Xorasanlı xəttatın yaratdığı əsər, əlyazma əlbəttə ki, qat-qat gözəl idi, əsl sənət əsəri idi. Çox sevinə-sevinə əlyazmaları götürür, ödəməli olduğu məbləği ödəyir və yola düşür vətən sarı. Bir neçə atlıydılar. Şakir Şirvani Məşəd ziyarətinə tək getməmişdi. Qonşulardan, dostlardan da neçə nəfər ona qoşulmuşdu. İndi birgə qayıdırdılar. Şad xürrən deyə gülə gəlirdilər, birdən nəsə həyəcanlanırlar. Hiss edirlər ki, onların arxasınca kimsə çapır. Çünki yolun hansı hissəsində qaçaq quldur olduğunu onlara söyləmişdilər. Ona görə də çalışırdılar ki, həmin təhlükəli yerlərdən gündüz vaxtı keçsinlər, axşamda, qaranlıqda orada olmasınlar. İndi günün günorta çağı idi, amma hərçənd ətraf boş idi. O atlı dəstəsi çatır bunlara,
Deyir, nəyiniz var, çıxardın. Qaçaqlar quldurlar, yaxalamışdılar onları. Bunlar da hər halda uzaq səfərə getmişdilər, əliboş qayıtmırdılar. Oğul uşağa, qohum əqrəbaya hədiyyələr, sovqatlar gətirirlər özləri ilə. Hamısını tutub alırlar əllərindən. Əyninizdəkiləri də çıxardın, deyirlər. Birinin papağını çıxardırlar, birinin arxalığını alırlar. Atlardan enin, deyirlər. Atları da götürürlər. Şakir Şirvani də bunların qırımını belə görəndə müqavimət göstərməyin bihudəliyini anlamışdı. Ona görə də nə almışdısa onları çıxarıb qoyur ortalığa. Ancaq əlyazmalarının olduğu heybədən bərk-bərk yapışmışdı və quldur dəstəsinin başçısı zəhmlə qışqırır ki, o əlindəki heybədəki nədir? Aç onu göstər görək. Şakir Şirvani bu sözlərdən həyəcanlanaraq heybəsini biraz da bərk qucaqlayır, qayıdır ki, vallah burada sizə gərək olan bir şey yoxdur, kağız-köğüzdür hamısı. Quldurbaşı laf şübhələnir, deyir, alın onu onun əlindən görək, nədir o? Açırlar heybəni, tökürlər yerə, görürlər həqiqətən də içərisindəki elə əlyazmalardır, kağız-köğüzdür, onlara gərək olan bir şey deyil. Quldurbaşı deyir ki, yox, onlar bizə lazım olacaq. Biz indi yola çıxa bilmərik, biraz gözləyək, 1-2 saat hava qaralsın, sonra çapıb gedərik. Hava soyuyur, biraz çirdən çırpıdan yığın bir ocaq qalayın, yaxşı yansın deyə bu kağızları da atın onun içərisinə. Şakir Şirvani nə illah eləyir, nə qədər yalvarır, yaxarır, məhəl qoymurlar. Əlyazmalar ocağın içərisinə atılanda dözmür, irəli sıçrayır, sinəsindən vurub yıxırlar onu yerə. Gözünün qabağında ömür boyu yaratdıqlarının ən gözəlləri, ən seçmələri od tutub yanırdı. Bu bir atanın gözünün qarşısında övladının həlak edilməsinə bərabər idi. Övladı ölən, balası qətlə yetirilən atanın beli sınır. Sadəcə beli sınmırdı, o diri-diri ölürdü. Onun bütün gələcəyini öldürürdülər bu əlyazmalarını yandırmaqla. Hava başlayır qaranlıqlaşmağa. Quldurlar Şakir Şirvaninin də, onun səfər yoldaşlarının da atlarını, onlardan aldıqlarını götürüb çapıb gedirlər. Qalırlar bunlar, sönmüş ocaq, külə dönmüş əlyazmalar. Şakir Şirvani gözəl bildiyi ana dilində, farsçada, ərəbçədə bu dərdi ifadə edəcək bir söz tanımırdı. Qalır onların ardınca baxa-baxa. O andan o adam artıq diri deyildi. Bu bir neçə saatin ərzində bəlkə 10 illərlə qocalır. Ac, yalavac, heç nəsiz, gecənin bir aləmində qalmışdılar düzənliyin ortasında. Amma Şakir Şirvani düşünürdü. Onun təxəllüsü Şakir idi, şükür eləyən. O fikirləşirdi, danışmağa söz tapa bilmirdi. Amma hər halda içərisində şükür edirdi ki, özümüzü də öldürə bilərdilər, canımızdakı dəymədilər, salamat qutardıq. Buna da şükür. Qayıdaram Şamaxıya, Şamaxıda evdə əlyazmalarımın qaralamaları var. Gələcəkdə əlimə imkan düşər, bir də verərəm əlyazmalarımı köçürdürərəm. İmkan olmaz, özüm köçürlərəm. Olmazın əzab-əziyyətlərə, məhrumiyyətlərə qatlaşaraq bir neçə həftədən sonra gəlib çatırlar Şamaxıya. Vətənimdir, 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 vətənim. Vətənimdir, vətənimdir,
vetenimdir vetenim.